Bolşevik Kıttaşnaklar'ın istifade meselesi ve hatta biz burada 20 süreci Lenin'in bir fişini çok ciddi bir meseledir. Tercili ve tercil olarak Bakı işgal olunmalıdır. Niye? Çünkü Bakı, özü dediği için Bakı, Qafqazın inqilabçı şəhəri, yaxın və orta şərqin siyasi mərkəzidir. Bakı bir beyin mərkəzi dediyimiz kimi, beyin mərkəzidir. Təbii bu, həm regional güclər, həm dünya güclər bunu qəbul edə bilməlidir. Çünki Bakıda baş verən hadisələr Türkistana, Orta Asiyaya sirayət edirdi, Qafqaza sirayət edirdi və region dövlətlərə sirayət edirdi. Xalq cəmiyyətinin süqutu ilə Azərbaycan dövlətçilik ənənəsini itirdi birinci. Milli dövlət atributlarını itirdi. Azərbaycan ziyalılarını itirdi. Azərbaycanın o bizə lazım olan gözlədiyimiz bir Azərbaycan dövlət işi var idi bizim. Onumuzu itirdik. Yəni elə bir ziyalılardan dövlət qurulmuş ki, Azərbaycan de ki, Qafqazda tək Azərbaycan, bütün regionda bir mədəni baxımdan sivil dövlətin itirdi. Demokratik bir dövlət qurucuğunu itirdi. Milli burjuaziyanı itirdi. Azərbaycanı daha dərindən düşürən, Azərbaycan dövlətinə sadiq olan insanlarımızı itirdik.